Alo. Alo. Arife Hanım canlı yayındasınız. Buyurun ben size bir şey diyeyim. Akşamınız hayır. O size verirler cevabı. Kime verirler bilmirəm. Güya ki uşağın kardeşi ərizə yazıb ki mənim kardeşim psixiatriyada müalicə olunsun. Ve sonra da himayeme götürün. Siz güya bilmirsiniz ki o Gülnaz da mənə atıbdı onu. Güya bilmirsiniz ki siz bu polis hədə qorxu ilə ilətdirib bunu. Hansı adam razı olar ki, kardeşi psikiyatriyə de yatsın? Onun çıxışına baktınız, onda psixoloji bir durum hiss elədiniz mi siz? Baştan da dedim ki, mən onun çıxışında heç bir onda qüsur olmadığını görürük. Bəllidir ki, bu müəyyən bir təzyiqlər altında onun qardaşı məcbur edilibdir. Bunu verən, bu açıqlamanı verən isə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsidir. O komitəyə də həmin uşağın qardaşı dəvət olunub, orada da dediklerini təsdiq edib. Həmin o 3 saylı uşaq evinin müdürünün də illər öncə bir videosu yayılmışdı. Orada da bəli, o uşaqlara gələn Qurban Bayramında gələn ətləri axşam öz maşınına yükləyib apardığı videosu yayılmışdı apardığının. Və biz heç kim inanmır ki, o uşaq psixoloji problemlidir. Bunu Ya şu o yadımda sonra... yadımdadır mənim o Qurban Bayramında o əti daşıyan maşını ərzaq daşıyan həmin adam idi mi? O məktəb idi mi? Uşaq evidir, 3 saylı. Bunu da sizə deyim ki, sizin bu paylaşımdan sonra aktiv jurnalistler, vətəndaş cəmiyyətinin üzvləri hiddətlə o paylaşımları, mən də paylaşandan sonra hiddətlə paylaşımlar çoxaldı. Mən ümid edirəm ki, həmin o uşaqla bağlı tədbir görünəcək. Mən bunu şəxsən özüm nəzarətdə saxlayacağım. Sizin də tənqiddən nəticə çıxardım. Təbii ki, siz haqlısınız, bizi tənqid eləyə bilərsiniz. Bəli, biraz buna laqeydlik göstərmişdik. O da müəyyən işlərimiz bilirsiniz, çoxdur. Biz 3-4 nəfərik, biz çatdıra bilmirik. Mən gündüz akşama kimi sosial problemlər çəkirəm. Amma bu mənim diqqətimə biraz da olsa yayınmışdı. Amma mən bunu, bugün bunu ictimailəşdirdim. Yüksək səviyyədə dövlət qurumlarına da bax bu sorğunun cavabını aldım. Bazar günü olmasına baxmayaraq onu da paylaşdım. İndi bu həftə açılsın. Bu həftə də diqqətdə saxlayacaq. Onu da qeyd edim ki, sizin dediyiniz kimi biz heç bir müəssisəyə girə bilmərik. Heç məktəbə, öz uşağımızın məktəbinə belə girə bilmərik. Çünki bunlar Təhsil Nazirliyi tərəfindən məktəblər qapalı rejimə keçib. Plus da o uşaq evləri, uşaq xəstəxanaları, sonra həmin uşaq evlərinin çoxu Səhiyyə Nazirliyinin tabiçiliyinə verildiyi üçün heç bir jurnalist, vətəndaş cəmiyyətinin üzvü, heç kim o müəssisəyə buraxıla bilməz ki, biz gedib oradan hansı bir video reportajı hazırlaya bilək. Yaxşı, onda, yaxşı bu belədirsə, onda elə qoysunlar ki, məsələn, tutaq ki, Tovuz rayonunda deməli, deyək ki, Puş kimi Rus məktəbini və yaxud başqa Bozağanlı məktəb, Bozağanlı qapalı səhmdar məktəbi qoysunlar və yaxud qoysunlar 3 saylı qapalı səhmdar məktəbi, uşaq evi, hamısına qapalı səhmdar cəmiyyəti qoysunlar da adını, bunlar yaxşı deməli emincə deyilsə qoy olsun qapalı səhmdar. Niyə bunu açıq ediblər? Yaxşı rüşvət yıxsınlar, yaxşı çəkiliş edə bilməsinlər, eləmi? Bu 3-4 nəfər aktiv jurnalistikada məşğul olan gənclər, uşaqlar, hamı onsuz da ki, gündüz axşama kimi, bax, mən bugün bazar günü müsahibə almışam. Halbuki mən evimdə hansısa bir uşağımın qeydinə qalmalıyam. Amma mən biz bunu eləyə bilmirik, biz çatdıra bilmirik. Özün bilirsən ki... Özünüzü yaxşı göstərin də İlham Əliyevin rejimin 3 ay ömrü qalıb, 3-4 ay. 3-4 ay da yox, 2 ay ömrü. Erdoğan özündən götürüb gedəcək. İndidən özünüzü yaxşı aparın ki, belə xalqdan işləyin ki, gələcəkdə qiymətləndirək də bizdə. Uşağın məsələsini nəzarətdə saxlayacağım, söz verirəm şəxsən, özündə uşağa danışmışam qurumlardan. Mən amma hesab edirəm ki, bax bugün o sizin canlı yayından sonra, mənim paylaşımdan sonra aktiv jurnalistlər, hər kəs paylaşdı və artıq bu mövzu daha qabarıq şəkil aldı. İnanıram ki, bu həftə ərzində bununla bağlı hansısa bir müsbətə doğru adımlar olunacaq. O da ki, vətəndaş cəmiyyətində doğrayan hiddətlə əlaqəlidir. Yəni, hər bir tərəfdən eləyəndə mövzu artıq böyük bir mövzuya çevrilir. Ona görə mən də nəticə çıxartdım, bu mövzunu daha ciddi şəkildə paylaşım elədim. Çox gözəl, çox gözəl. Arada bir o paşa doktoruna da maraqlan gör, Tovuzda uca onun neçə ildir, uca o yerin dəyişmək istəmir mi? O paşa doktoruna da arada bir baş həkimlə də maraqlan, Tovuzun baş həkimi. Sağ ol, var ol, sağ ol, var ol. Sağ ol.
Girirsen yanına dört tane mini yukkada kız oturuptu. Adam kızları görende iş, şey diyebilir. Ağzından ne çıkır onu verirsen daha. Diyemirsen ay paşa doktor, ay pul yoktu, ay kasırlı. Kızların yanında adam utanır. Hayır mail olur.